Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Xəbər verdiyimiz kimi, yanvarın 13 saat 19 radələrində Xaçmaz rayonu Əzizli kənd sakini 1956-cı il təvəllüdlü Səmən Sultanova'ya yaşadığı evdə oğlu 1979-cu il təvəllüdlü Rami Sultanov tərəfindən xəsarətlər yetirilib və aldığı xəsarətlərdən xəstəxanada ölüb. Milli Azqafqaz infoya istinadən xəbər verir ki, bu barədə mərhumun digər oğlu Nəriman Sultanov danışıb. Bildirib ki, qardaşı psixi xəstədir. O qeyd edib ki, Ramiz bundan əvvəl də anasına bir neçə dəfə hücum edib. Mən evdə yox idim. Mənə zəng edib dedilər ki, qardaşın qardaşını vurub. Demədilər ki, anamızı vurub. Gəldim gördüm ki, balta anamın başındadır. Balta ilə vurub. Balta da anamın başında qalmışdı. İstədim baltanı anamın başından çıxarım, çıxara bilmədim. Təcili yardım gəldi. Onlar baltanı çıxardılar. Apardı xəstəxanaya. Xəstəxanada vəfat etdi. Qardaşım Ramiz psixi xəstədir. Onu xəstəxanaya aparmışdılar. 2-3 il saxlayıb sonra yenə buraxdılar. Bundan əvvəl də bir dəfə anamı vurmuşdu, xəsarət yetirmişdi, o bildirib. Qeyd edək ki, faktla bağlı Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Hazırda Ramiz Sultanovun yerinin müəyyən edilərək tutulub istintaqa cəlb edilməsi, həmçinin cinayətin təfərrüatının müəyyən edilməsi istiqamətində zəruri istintaq hərəkətləri, əməliyyat axtarış tədbirləri davam etdirilir.